Allahümme salli ala Muhammed ve ali Muhammed ve accil ferecehum. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve la havle ve la kuvvete illa billah el-aliyyul azim. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tayyibine tahirin. Allah tebarek ve teala Kur'an-ı Kerim'de buyurur: Euzu billahi mineşşeytanirracim. Fastaqim kema umirte ve men tabe ma'ak. Ya Resulullah, özün ve sana tabi olan ümmetünen Kur'an peygamber sallallahu aleyhi ve alihi ve sellem ve Ehl-i Beyt aleyhisselamın tərəfdarlarıyla bir yerdə həqq uğrunda, hüquq uğrunda ilahi göstərişlərin fərdi və ictimai həyatda tətbiq olunması uğrunda mübarizəni bir ləhzə də olsa saxlama, bütün sahələrdə, bütün mütləq olaraq həyatın fərdi və ictimai və siyasi həyatın bütün sahələrində ilahi göstərişlər, ilahi hüquq və qanunları, üsulları əsas tutmaqlıqla həyatına davam edin, həyatınıza davam edin və Allahın razılığını ələ gətirin. Ayənin müqavimət və mübarizə nöqteyi nəzərindən məfhumlarından, mənalarından, peyğamlarından bir qisməti bu mətləbdən ibarətdir. İnsan ağıl nəzəriyyəsi, əqli nəzəriyyə ilə əməli nəzəriyyə arasında ölənə kimi çarpışacaq. Yəni, Allah təbarək və təala insana bir ruh verib ki, o insanın şəxsiyyətin təyinidir, o insanın şəxsiyyətidir, vücududur. Nə qədər ki, o ruh Allahın insana verdiyi həmin ruh ki, onun məğzi ağıldı, ən yüksək mərkəzi nöqtəsi, ağıl adlandırılır və bütün başqa mərtəbələr də ağıldan aşağı mərtəbələrdədir və bəzən ağıldan yuxarı mərtəbiyədə nəsə sirayət edir, mənfi və müsbət cəhətdən insan bu ağılla, yəni nəzəri biliyi ağılları ilə, elmi ilə, mərifəti ilə, əməli arasında, yəni bu ağılın, bu təfəkkürün, bu müarifin, bu eşq məhəbbətin ki, istər mənfi mənada olsun, şeytani eşq məhəbbət, istər müsbət mənada olsun, ilahi eşq məhəbbətin həyata keçirilməsi uğrunda mübarizə gedir. Yəni, əməli ağılın həyata keçirilməsi uğrunda mübarizə gedir. Bəs insanın ağılının iki mərtəbəsi var onun vücuduna nisbətdə. Bir, onun ruh, təfəkkür, elm, mərifət ki, bunlar hamısı insanın nəzəriyyə ağlındadır, onun, belə deyək, təfəkküründə formalaşır, onun qəlbində formalaşır, hidayət nədir, həq nədir, batil nədir və dəlil nədir, sübut nədir, həqqi tanımaqlıq, yəzidi tanımaqlıq, fasiqləri tanımaqlıq və təfəkkür eləməklik, hiss eləmək, xəyala dalmaq. Bütün bunların hamısı insanın ruhunun ağıl mərkəzində, nəzəriyyələr mərkəzində vücuda gəlir. Allahın verdiyi bir nemətdir və insan orada
eğer hakkı tanıyabilse, eğer ona verilen bu fırsatdan, bu maddi alemde, müvekkati alemde hakkı tanıyıp ve tanıdığı o mərifəti həyata keçirilmək istəsə, gərək bədəninə müraciət eləyə. Bədəninin ikinci şəxsiyyəti, ikinci bölümü onun əməli ağlıdır. Yəni, bədəndə ki, fiziki nöqtəyi nəzərdən bədəndə özünün quruluşu var, insanın başı var, başında onun gözü var, qulağı var və onu əsas idarə eləyən gözdür, qulaqdır və təbii ki, ağız, dil öz yerində, o məntiqdir, amma əsas insanı bədən nöqtəyi nəzərindən, his nöqtəyi nəzərindən insanın o dərkin, nəzəri ağlın, onun mərifətin, onun elmin, düşüncəsin, bildiklərin ona gəlib çatan o məlumat, harda dərk olunur? Onun qulağı ilə, gözü vasitəsi ilə. Yəni, bütün marifi, bütün elmi, bütün o mərifəti ki, insan kəsb edir, insan bu mərifəti ya qulağı ilə eşidir, bugün biz qulağımızla eşidirik dediyimiz sözləri və yaxud da ki, bizə deyilən elmi mərifəti ya gözümüzlə görürük. Hər ikisi necə Qur'an-ı Kerimdə Allah Təbarikə və Teala buyurur ki, sizin qəlbinizdən, sizin gözünüzdən və sizin qulaqlarınızdan sual olunacaq. Niyə görə? Çün insanın mərifətin, insanın elmin, insan çox alim ola bilər. O qədər alimlər var, o qədər savadlı insanlar var, amma bu elm, bu mərifət qalıb onun zehnində. Onun bu elmi, bu mərifəti əməl elminə çevrilməyib, əməl mərhələsinə gəlib çata bilməyib. Qulağı ilə eşidib, marifi, elmi dərk eləyib, gözü ilə görüb, çox yüksək səviyyəli elmi var. Amma bu elm onun əli ilə əyağına hələ sirayət eləyə bilməyib. Yəni, əməli ağlı insanda əgər işləsə, onun, belə deyək, hissi nöqtəyi nəzərindən, əgər istəsə, bunu oxşadaq bir formadakı insan dərk eləyə bilsin, insan qulağı ilə, gözü ilə elmi, mərifəti, imanı, marifi, etiqadı dərk eləyir və bunu harda həyata keçirdir? Əli ilə, əyağı ilə. Ki, insanın təhərrüc nöqtəyi nəzərdən, hərəkət nöqtəyi nəzərdən öhdəsinə götürdüyü bütün işlər əllə, əyağla. Hara gedirəm? Dərk elədi qulağınla, qulağı ilə, gözü ilə, həmin nəzəri əqılla dərk elədi. Nəyi? Hidayət yolunu dərk elədi. Başa düşdü, yezid budur, zalim budur, fasik budur, günah budur, Quran bunu deyir, kitab bunu deyir, Peyğəmbər bunları söyləyir, bütün bunların hamısını öz təfəkküründə, etiqadında hiss elədi və xəyala daldı və yəqinliyə gəldi ki, bəli, bizim Allahımız var, bizi yaradan var, bunların hamısı nəzəri ağılda, ağıl nöqtəyi nəzərindən, nəzəriyyədə insan ona bir mərhəliyə çatdı. Öz batinində indi bunu əmələ keçirmək istəyəndə, bu biliklərin əməldə yerinə yetirmək istəyəndə gərək, əməli ağılın gələ o nəzəri ağılına rəhbər qərar verə, yəni bildiklərin həyata keçirə. Bədəndə də insanın gözü ilə qulağı ki, dərk eləyir, və görür və marifə ələ gətirir, əli ilə əyağı insanı rəhbərlik eləməlidir onun əməlinə. Yəni, əl hara getməlidir? O bildiyi şeylərin dalıcan getməlidir. Əl haralara əl atmalıdır?
Hansı mala elin vurmalıdır? Onun özünün malına elin vurmalıdır. Harama tərəf getməli deyil. Çünki insan bütün hərəkətlərin, davranışların ya əli ilə yerinə yetirir, ya ayağı ilə. İnsanın əlin, ayağın, kəs, qoy, qırağa olacaq quru bir bədən. Düzdür, qulaq qalacaq, göz qalacaq, mariflənəcək. Hər bir elmi olacaq əllamə. Amma bu olacaq, məsələn, bir elm mərkəzi, tamam. Bu, heç bir hərəkət eləyə bilməyəcək. Fiziki nöqtəyi nəzərdən söz gedir. Etiqadı nöqtəyi nəzərdən, nəzəriyyədə, dildə çox şeyləri eləmək olur. Amma belə götürəndə insanın bütün rəftarları əməli nöqtəyi nəzərindən onun əli ilə əyğına bağlıdır. Yəni, əlimi, əyğımı harada işlətmək lazımdır? Qulağımla, gözümlə aldığım marifin tətbiqində, o biliklərimə uyğun. Qulağım nə eşitdi, nə dərk elədim, nə təfəkkürüm varsa, gözüm nəyi görübsə, bu günləri o planı qururam və əlimlə, əyğımla hərəkət eləyib gedib o işləri həyata keçirdirəm. Bəs insanın bütün bu proseslər insanda elə bir sürətlə hərəkətə gəlir ki, elə bir sürətlə vücuda gəlir ki, insan əslində bu nəzəri təfəkkürlə, elmlə, mərifətlə, əməli arasında o qədər də fasilə hiss eləmir. Ya günaha tərəf gedir, mərifətindən istifadə eləyə bilmir, şeytan alladır, əli ayağı gedir tam başqa tərəfə. Amma çox gözəl bilir ki, bu işlər günahdır. Çox gözəl bilir ki, məsələn, şərab içmək, qumar oynamaq, söyüş söymək, ağzını açıb harvay-harvay danışmaq və yaxud da ki, müxtəlif günahlar, bunlar hamısı günahdır, mərifət var. Bilir ki, bunları eləmək olmaz. Ağıl iş deyil, dəli deyil. Özün üstün başını cırıb, özün çayazada atmır, maşının altına atmır. Çox da zirəkdir şeytanın işlərdə. Amma bunların mənfi, müsbət təsiri ki, biliyi var bu, əməl gələcək bunu, əldə əyəqdə yerinə yetirəcək, icra eləyəcək, əl fəqət ilahi göstərişlərin dalıcan edəcək. Əyəq, əl fəqət mübarizə, müqavimət, dil, o marifin fəqət həqqin deyilməsini bəyan eləyəcək. Bunlar hamısı gəlir, bəzən əksinə olur, bəzən uyğun gəlir. Əgər uyğun gəlsə, yəni insanın əzmi, iradəsi, niyyəti, ixlası ki, artıq əməldə özün göstərməlidir. Əgər əməl burada mühüm rəhbərlik eləsə, insan nicat tapacaq. Yox, əməldə rəhbərlik olmasa, insan o, belə deyək, heç bir mənafiyyəsi olmayan elminə yiyələnəcək və o elmdə sabah ona bir dəlil olacaq ki, o ateş-i cəhənnəmdə yana bilsin. Çünki biliyi var idi, əməl eləmirdi. Biz bəhsimizin, müqavimət bəhsimizin davamında təbrik edirik bugünkü bayramı İmam Hadi əleyhissalamın viladətin və üzümüzə gələn Qədirxum böyük əzəmətli bayramı və məhkum edirik Beyrutda olan fasiqlər tərəfindən, imperialist canilər tərəfindən bu vəhşətli, bu dəhşətli bugün partlayışı ki, yüzlərlə insanların şəhadətinə və bu vaxta kimi verilən məlumata görə 3000-ə yaxın insanın, günahsız insanın yaralanmasına, xəsarətinə, bunlar hamısı imperialist, siyonist və insanların dəyərin verməyən, insanların şəxsiyyətinə, onların vücuduna, onların həyatına heç bir əhəmiyyət verməyən, hətta əşya qədər insanı dəyərləndirməyən imperialist qüdrətlərin və şeytanpərəstlərin şeytani o qüdrətləri ki, bugün iqtidara gəliblər, diktatorluğa gəliblər, onlar bunun nəticəsidir. Allah təbarik və təala İslamı, Qur'anı, Peyğəmbəri sallallahu aleyhi ve səlləm və Əhl-i Beyt əleyhissalamı bəşəriyyətə nicat yolu kimi verib və bəşəriyyət
ilk növbədə bu təfəkkürü ilə, bu ağlı ilə, bu elmi ilə, ona verilən bütün bu ilahi mərifətlə gəlib özü öz talihin Allaha təvəkkül eləməli ilə intixab eləməlidir. Bəşəriyyət öz talihin diktatorların əlinə verib, fasik rəhbərlərin əlinə verib və özü öz evinə oğrunu bıraxandan sonra indi başına döyür ki, ilahi, oğru girib evimə özü də çıxartmaq istəmirəm, bilirəm ki, bu fasikdir, bu diktatordur, bilirəm ki, bu nə məni sayır, nə Allahı tanıyır, nə imamı tanıyır, nə peyğəmbər tanıyır. Bu öz həyatında şeytani həyatın sürməklə məşğuldur. Bir iki kəlmədə arada zahirdə bəzi avam, cahil nadanları aldatmaqdan ötürü biraz şuarlar verirlər. Biz insan hüququ qoruyuruq, biz insanların canının dərdini çəkirik, biz el eləyirik, belə eləyirik. Onların da hamısı özlərinin, o iqtidarın, o öz şeytani vücudların saxlamaqdan ötürü. Yəni şeytan və şeytani qüdrətlər və şeytanpərəstlər və zalimlar və zülümkarlar öz şeytanla bağladığı əhdin uğrunda canları çıxana qədər, cəhənnəm atəşinə varid olana qədər mübarizə aparırlar. Mənfi mübarizə. Yəni o öz şeytani hədəflərinə görə bütün vücudların təqdim eləyirlər. Bütün şeytani qoşunların qoyurlar ortalığa, bütün şeytani planların cızırlar. Bütün insanlığın əleyhinə olan üzdən iraq proqramlardan tutmuş insanların o zəlili zərgərdan olub manqut şəkildə düşməsindən ötürü, yəni heyvaniyyətdən də aşağı şəkildə, quldarlıqdan da aşağı şəkildə bugün müasir zamanımızdan söhbət gedir düşməsinə görə cəmiyyətlərdə, müsəlman cəmiyyətlərindən elə mən söhbət gedir ki, öz cəmiyyətimizlə başda olmaqlıqla bu müsibətlərə mübtəla olmuşuq. Qədirxum hadisəsi İslamın mübarizə və müqavimət xəttində ən öndə olan bəşər, nəinki tək İslam aləminə, bütün bəşəriyyətə nümunədir. Diqqət edin, qüdrətə gəlməkdən ötürü nə lazımdır? Qüdrətə gəlməkdən ötürü elm lazımdır, söhbət ilahi qüdrətdən gedir. Elm lazımdır Qur'an-ı Kerimdə, iman lazımdır, elm, iman, bir də qudrət, yəni iqtidar. Allah təbarik və təala hansı peyğəmbəri göndərirsə, buyurur ki, biz o peyğəmbərə məsələn elm verdik, hikmət verdik, dərs oxumadan verdik. Yəni, dərs oxumadan Allah təbarik və təala gəlir öz yolladığı peyğəmbərə, o cümlədən bizim peyğəmbərimizə elə bir elm, elə bir o elmi də elə bir hikmətlə, elə bir rəmzlə, elə bir əsrarla verir ki, bütün bəşəriyyət onların müqabilində elmi nöqtəyi nəzərdən dit çökürlər. Heç kəs gəlib peyğəmbərlərlə, bizim sonuncu peyğəmbərimizlə, Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləm, istənilən elmi cəhətdən, o cümlədən Əhl-i Beyt əleyhissalamla, Əmir Əl-Müminin və bu günləri imam-ı zamanımızın vücudu ilə inşallah ki, zuhur eləsin, heç kəs gəlib heç bir zamanda zamanənin peyğəmbərimizi ilə və heç bir imamlarımızla, o cümlədən İmam Hadi əleyhissalamla da baxmayaraq ki, yaş nöqtəyi nəzərdən kiçik yaşında imamətə gəlir, amma bütün zamanəsinin alimləri yığışır imamın müqabilində elmi nöqtəyi nəzərdən dit çökürlər. Bəs Allah təbarik və təalanın yer üzündə bəşəriyyətə təyin edildiyi rəhbərlər ilk növbədə elm sahibi olmalıdırlar. Alim olmalıdırlar. O elmi ki, bəşəriyyətə Allahın bəndələrinə xidmət eləsin və Allaha bağlı olsun. Çünki elmin zat-ı ilahi təbarik və təala elmdir. Allahın vücudunun zatı elmdən ibarətdir biri. Yəni Allahı dərk eləmək istəyirsən, Allahı
her bir inna Allah'a ye'lemu ma fis semavati ve ma fil arz. Allah bütün kainat aleminde her ne varsa bilir. Yani zat-ı ilahi ilimdir. Hiçbir vücut Allah'ın ilminden kenarda olabilmez. Görün, tesevvür edebiliriz bunu ümumiyyətle. Ki Allah bu kadar varlıkların bütün zatına kadar olan bütün her bir şeyin bilir. Neyinki indi, evvelden bilip indi de bilir ve ne kadar ki bütün varlıklar, eşyalar var, onların hamısının zatına kadar ilmi var. Vücudunun tərkibine kadar, yani molekullarına kadar, atomları hardan gelir, harda gedir, benim damarımda kan hardan axır, hara gedir, bütün vücutta olan hüceyrelerin hardan gelip hara gedmesi, yani tesevvür edin, ilahi ilim ne kadardır? Bu ilimden Allah tabarik ve teala rehberlere verir. Rehberler, cemiyetin rehberleri, cemiyette, beşeriyete Allah bu tür rehberler gönderir. Fasıkların da ilmi var, Yezdin de ilmi var, diktatorların da ilmi var. Ama o ilmi neyinir? O ilmi iktidara geldiği cemiyetin bütün varın yoxun evvela soyup maddi nöqtəyi nəzərdən güya buna qalacaq. Bunlar da hamısı boş-boş şeytani planlardır. Elə bilir ki, bunu yiyəcək. Bir də görür elə təzə evi aldı, elə içəri girəndə bir də görəcək Əzrail gəldi, götdə apardı. Nə onu yiyə bildi. Bu insanları da şeytanlar dünya malı ilə neçə şey ilə alladır. Bu böyük bir bəhsidir. Beş mövzu ilə insanları alladır. Biri qadınlardır, biri mal dövlətdir, biri ailə uşaqdır. Müxtəlif yollarla zalimlar da, diktatorlar da, bu zalim rəhbərlər də gəlirlər insanların bu avamçılığından, bu zəifçiliyindən, mübarizə aparmamalarından istifadə edir. Qüdrətə gəlir və insanları öz elmlərindən şeytani yolda istifadə edirlər və cəmiyyəti məhvə doğru aparırlar. Torpağı satırlar, vətən nə söhbətdir, nə bilim, bütün qeyrət, namus, din, Quran, kitab, əhl-i beyt, hamısın bir-birinə vururlar və cəmiyyəti fasiqlik cəmiyyətinə çevirirlər. Necə qərbin mədəniyyəti, bu mədəniyyətdir və pulları var, amma o fəsad ki orada var, o həyat ki orada qurulub, heyvanlarda da o həyat mədəniyyəti yoxdur. Heyvanlar onlardan mədəni yaşayırlar, öz mədəniyyətlərinə görə, ilahi qanunlara görə. Bəs elmdir, rəhbərlikdə qudrətdir. Diqqət edin, qudrət peyğəmbərlərə görə nə qədər ilahi qudrətlər verilib, möcüzələr verilib. Bizim peyğəmbərimiz rəhmətən lil aləmin hansı möcüzə istəsən Allahdan, Allahın izni ilə gətirə bilərdi. Ölü diriltmək istəyirsən gətirərdi. Nə bilim, dağı qızıl eləsəyini gətirərdi, ayı böldü, neçə möcüzələr və Quran özü böyük bir möcüzədir bizim Peyğəmbərimizin əlində ki, heç bir dərs oxumadan elə bir ayələr, elə bir cümlələr, elə bir kitab gəlib ki, əbədi olaraq bəşəriyyət bu kitabın müqavilində diç çökəcəklər və diç çöküblər. Amma əməl yoxdur. Və üçüncü də rəhbərin, cəmiyyətdə olan rəhbərin imanı mühümdür ki, bu iki elm və qüdrət imanla nuraniləşməlidir. Yəni Allaha ibadət, Allaha etiqad, bu üç üsul ilahi rəhbərlərin və onların yolun gedənlərin, Quranın, Peyğəmbərin, Əhl-i Beyt əleyhissalamın yolun gedənlər istər onların dövründə, istər onlardan sonraki qeybət, suğra, kiçik qeybət dövründə və böyük qeybət dövründə ki, biz yaşayırıq, cəmiyyəti bəşər qəbul eləyə bilsə, acahlığı olsa budur. İndi cəmiyyəti bəşərin əksəriyyəti fasiq yoldadır. Məsələn, İslamı qəbul eləməyiblər. Onlar ki, İslamı qəbul eləyiblər, Allah təbarək və təala gəlir Qədirxum səhrasında Peyğəmbərimizin sonuncu o bir ilahi rəhbər kimi cəmiyyətə təqdim elədiyi bir xatəmən nəbi
ve onun kitabı ve onun dini ve onun geldiği yolu ve onun koyduğu rehberlik, onun eylem elediği rehberlik. Çünkü Kadir Hum çok mühimdir. Çünkü 124 bin peygamberin, peygamberlerin aleyhisselam ehdi peymanı Kadir Hum sayesinde birleşir, kurtarır. Hatemen Nebisen ya Resulullah sallallahu aleyhi ve sellem sana ne gelip sen sonuncu peygambersen. Sen ne kadar varsan işler yaxşı gedir. Ne kadar bu cemiyyettesen, bu cemiyyet seni az çok tanıyıp ve heç kəs hələ cürət eləyə bilmir ki, senin yanında kılınç çəksin, ixtilaf eləsin. Bəs ne eləməlisən? Ya Resulullah, sen ilahi tarixi 23 il ərzində sənə verdiyimiz bütün bu tapşırıqları ki yerinə yetirmisən gücün çatan qədər artıq bundan sonra sənin ömrün qutarır sonuncu həccdəsən sən ilahi rəhbəri təyin eləməlisən. Ya eyyuhar rəsul harda gəlir bu ayə-i şərif Maidə surəsində ki ya eyyuhar rəsul ey Allahın Peygamberi senin bir vazifen var. Dayan, elbette hadisini hamı bilir. Dayanırsan ve bütün Müslümanlar için senin yanındadır bu dəqiqə, seni görürler, seni kulaklarıyla eşidirler, gözleriyle görürler. Dikkat edin, bəhsimizi dərk qüdrətləri insanın Peygamber bizə gəlib indi çatıb o. Bizə dəqiqliklə artıq elmi yəqinliyimiz var ki, bəli, bu hadisə olub, hər bir şey qulağımızı eşidir, amma gözümüzlə görə bilmirik. Amma qulağımızla eşitdiyimiz şey bizim üçün artıq yəqinlikdir. Ya eyyuhar rəsul, ey peyğəmbər, rəsulum, ey mənim bəşəriyyətə sonuncu peyğəmbərim, bəlliğ ma unzilə iləyikə min Rəbbik. Allahdan sənə deyiləni təbliğ elə, cəmata çatdır. Səni yaradan Allah sənə əmr eləyib, fəin ləm təfəl, fəma bəlləqdə risalətə. Əgər çatdırmasın, nəinki öz risaləti, gör, risaləti Peyğəmbər, yəni dini Peyğəmbər. Dini Peyğəmbər, yəni gəlməyə belə bil, nə Quran gəlib, nə də sən 124 min Peyğəmbərin artıq sözün demisən. Hansı sözlə? Sən rəhbərliyi təyin eləməlisən. Sən Allahın sənə göstərdiyi bugünkü özün hələ həyatda ola-ola insanlara rəhbərin mistaqın tanıttırmalısan və onlar da sənin kimi günahsızdır, onlar sənin nəslündəndir. Allah seçib onları, necə səni Allah rəsul seçib, onları da Allah vəli seçib, imam seçib, rəhbər seçib. Harda bəyan olunur bu? Hətta Həzrət Əleyhisselamın demək olar ki, bütün alimlərin, bütün müfəssirlərin təyin elədiyi rəhbər mənasında, vəli mənasındakı Peyğəmbərimiz 4 gündən sonra, 3 gündən sonra buyurur, mən kuntu movla və hazı əliyyum movla, mən hər kəsin vəliyəm, vəliyəsəmsə, onun rəhbəriyəmsə, ona vilayətim var, hakimiyyətim var, qüdrətim var, Allah icazə verib, Həzrəti Əli Əleyhisselam da bu həmin qüdrətdə, həmin vilayətdə, həmin hökumətdə, həmin rəhbərlikdə var və onun əhl-i beyti də bu cür, İmam-ı Zaman da bu cür və onun yolun gedən alimlər, müştehidlər, vilayəti fəqih də bu cür və cəmiyyətinizdə gördünüz ki, Peyğəmbər yoxdur, imam yoxdur, imamın nümayəndəsi yoxdur, alim var ki, müştehid var ki, vilayəti fəqih var ki, həmin sözü deyir ki, Peyğəmbər bugün Qədir Xumda dedi, hər birimizə vacibdir həmin alimin sözün götürüb özümüzə fərdi və ictimai həyatımızda, siyasi həyatımızda rəhbər seçəndə onu seçək. Diqqət edin, görün, nə qədər biz İslamda avamıq və İslamı qoymuşuq bir tərəfə, Yəzidi qoymuşuq bir tərəfə, Yəzidə icazə verir, rəy verir ki, gəlsən nə müsibət, nə cinayət eləyirsən, elə bu millətin, bu müsəlmanların başına nə oynatırsan aç, bəziləri başva dönüm deyir, bəziləri qurban olum deyir, bəziləri
başına and içir nadanlıq üzündən. Halbuki bəşəriyyət bu cür getməli deyildi. Ona görə ki Allah təbarik və təala başqa bir ayədə Maidə surəsində Əli əleyhissalamı elə bir təsəvvür edir ki, elə təsəvvürə çəkir ki, yəni Qədirxum həmin Qədirxumun sahəsini elə bir Qədirxum hadisəsini bəyan edir. Ki Maidə surəsində buyurur: "İnnəma vəliyyukumullah və rəsuluhu." Sizin rəhbəriniz, sizin mövlunuz Vəli, yəni Mövla, mən kuntum Mövla və haza Əliyyum Mövla. Mövla kökü Vəli idi, yəni sizin rəhbər. Həm dostunuzu, həm rəhbərinizu. Bəli, Vəlinin içində dost da var. Amma dost elə belə dost yox. Dostdur ki, rəhbərdir mənə. Yəni Peyğəmbəri sallallahu aleyhi ve sellem və Əhl-i Beyt aleyhissalamı həm dost tutmalıyıq, həm rəhbər tutmalıyıq. Onun yolun gedənləri, İmam-ı Zaman aşıqların, Hüseynçiləri, fasiqləri, filan millətpərəstləri, imperatorun, filan imperator gəldi, bizi filan imperatorları yox, fasiqləri yox, fəqət Hüseynçiləri həm rəhbər tutmalıyıq, həm özümüzə nicat yolu tutmalıyıq, həm onları sevməliyik, canımız kimi, qanımız kimi və həm də onların yolunu getməliyik, o yoldan barizə aparmalıyıq. Qədirxum budur. Allah buyurur ki, sizin rəhbəriniz, sizin mövlunuz, ki Peyğəmbər sallallahu aleyhi ve sellem Qədirxumda bunu deyir, mən kuntu mövla, Allah da buyurur, sizin mövlunuz bilirsiniz kimdir? Vəlləzinə amənu. O insanlardır ki, gərək iman əhli olalar. Möhkəm iman. İmanın da şəraitin hamısı əsildir. Yəni siz rəhbəriniz bulardı. Yuqimun əssalat, ibadət eləyən ola gərək. Şərab içən yox, qumarbaz yox. Qumarbazı, şərab içəni özünə rəhbər seçən insan and ola Allahın göndərdiyi bütün kitablara. Kim qumarbazı, kim şərabxoru özünə rəhbər təyin eləyirsə, qiyamətin günündə yox, gözün yuman kimi həmin şərabxorun, həmin qumarbazın yanında da olacaq. Yutuna zəkat və hum rakiun. Sizin rəhbərləriniz Allahın peyğəmbərləridir. Ona iman gətirən ən ali şəkildə insanlardır. Mömin iman əhlidir. Yəni kim? Yəni imamlara işarə eləyir. Namaz qılarlar, zəkat verərlər, xums verərlər, sədaqə verərlər və hum rakiun. Nümunəsində gəlirdir. Rüku halında zəkat sədaqə veriblər. Yəni gəlir artıq rüku halında, yeganə şəxsiyyət ki, rüku halında bu ayə nazil olmamışdan neçə gün qabaq sədəqə verib, hamının gözünün qabağında Həzrət Əleyhissalam rüku halında üzüyün uzadıb bir sailə, bir dilənçiyə məscidin içində Həzrətin barmağından işarə elə ki, barmağımdan üzüyü çıxardı. Namazın üstündə fəryad eşidib ki, mənə kömək eləyin, namazı saxlamağa tələsməyib, dözə bilməyib, işarə edib ki, barmağımdan üzüyü çıxart. İndi üzüyün qiyməti nə imiş, Allah bilir. Bəs Qədirxum hadisəsində deyilən rəhbərlik bugün bütün həyatımızın hər bir hissəsinə keçməlidir, bir əhd-i peyman idi və bütün müsəlmanlar bu əhd-i peymanı yerinə yetirməli ilə olar ki, o əhd-i peymanın bugün arxasında dayanıblar, ona söykəniblər, yəni Quran, Peyğəmbər, Əhl-i Beyt əleyhissalam, xoşa onların halına, xoşa bizim halımıza ki, bizi kimlərsə hidayət eləyib Allahın lütfi inayəti ilə dədələrimiz, babalarımız, nəvələrimiz, ulu babalarımız kimlərsə dua eləyib biz gəlmişik. Allaha çox şükür olsun. Bu yolda qərar tutmuşuq ki, biz aşıq-ı Quran, aşıq-ı Əhl-i Peyğəmbər sallallahu aleyhi ve sellem, aşıq-ı Əhl-i Beyt əleyhissalam və bununla da 124 min peyğəmbərin əhdi, Allahın peyğəmbərə şəxsən olan əhdi ki, əgər buyurur, deməsən Əmirəl-Möminin Əhl-i Beytin vilayətin, sən dindən xəbər, bu vaxta kimi din təbliğ eləməmsən, bunların hamısını bəyan eləyir və bütün müsəlmanlar da Qədirxumda bildiyiniz kimi beyət eləyirlər, əhd eləyirlər. Amma 3 aydan sonra əksəriyyət əhdini sındırırlar və bugünə kimi də
müsəlmanların aləmində ən böyük əhd Qədirxum əhdidir və ən böyük xəyanət də elə Qədirxuma olunan xəyanətdir. Və ayə də yenə də bu hadisədən sonra Maidə surəsində belə bəyan olunur ki, Əl-yəvmə əkməltu ləkum Əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu aləykum niməti və rəzitu ləkum l-İslamə dinən. Allah Teala yenə Maidə surəsində buyurur ki, elə ki, sən çatdırdın artıq bu sözü, Əmir Əl-Mumin Əleyhisselamın sözün elə bil, vilayətin rəhbərliyini elam elədin və bəşəriyyət bildi ki, bugündən belə kimi rəhbər seçmək lazımdır, ağıl nöqtəyi nəzərdən, nəzəri nöqtəyi nəzərdən, düşüncə, təfəkkür artıq bunlarda bəyan olundu, artıqlaması ilə 100 min şahid, 3 gün, 3 gecə beyət almaqlıq, bir nəfər, tək-tək gəlib Əmir Əl-Mumin Əleyhisselamı əlin tutub, əlindən öpməli, onu təbrik eləməli də artıq iş qutardı, elam olundu, dini üzrə təkmil oldu. Allahın rəhbərlik neyməti ki, ən böyük neymət bir cəmiyyətdən rəhbərlikdir. Xoşa o ölkələrin halına ki, mərdana rəhbərləri var. Tarix boyu bütün cəmiyyətləri, istər İslami cəmiyyətlər, istər qeyri-İslami cəmiyyətlərdə rəhbər əgər yaxşı olubsa, insanlar da yaxşı olub. Şah İsmail Xətai yeganə rəhbərlərdən idi ki, İslamın hakimiyyətin gəldi Əmir Əl-Mumin Əleyhisselamın, Əhl-i Beytin vilayətin gəldi, o 14-15 illik rəhbərliyində bəyan elədi. Amma ondan sonra görün nə qədər fasik-fasik qacarlar gəliblər, şahzadələr gəliblər, xəlifələr gəliblər, hamısı nəfsindən başqa bir şeyə rəhbərliyə eləməyiblər. Və bugünkü diktatorlara da baxın İslam aləmində, görün kimə rəhbərliyə eləyirlər, görün nəfslərinin rəhbəridirlər, ya cəmatın rəhbəridirlər, ya cəmatla bir yerdə oturub dutçörək yeyirlər. Əmir Əl-Mumin Əleyhisselam və imamlarımızın rəhbərliyi, yəni danışılmaz bir, vəsvəsığılmaz bir rəhbərliydi. Ona görə də Allah Təbarək və Teala Qədirxumda nemət-i ilahi ki, buyurur, tamam olur. Yəni sizə elə bir rəhbər seçdik, elə bir rəhbərlər qərar verdik ki, bütün aləm bu tərəfə, bu rəhbərlər bu tərəfə. Və rəzitu ləkumul İslamə dinə. Din İslamdakı ən ali dindir. Hər bir şey bu dində var. Paçlıq, qeyrət, izzət, namus, müqavimət, mübarizə, müstəqillik, torpaq. Hər bir nə istəyirsinizsə bu rəhbərlərin bu dinin içərisində var. Allah inşallah bu dini, yəni bu nemətin, bu dinin qədrini bilib, bu nemətin qədrini bilib, yəni ilahi rəhbərləri, yəni hüseynçiləri, Əhl-i Beyt aşıqlərin rəhbər qərar verməli ilə alimlərimizin, müştəhidlərimizin, vilayət-i fəqihin xidmətində olmaqlıqla inşallah İmam-ı Zamanın zuhurunun bərpa olunub, əsl dini İslamın bütün dünyada, bütün imperialistlərin üstündə, bütün şovinist millət pərəstlərin üstündə İslamın, Quranın, Peyğəmbərin, Əhl-i Beyt əleyhissalamın bayrağının dalğalanmasını inşallah bizi görməyə nəsib eləsin. Və səlamu aleykum və rəhmətullah.